Pərviz müəllimin kanalından hər kəsə salamlar. Mən Özlən Məmmədova, ingilis dili müəlliməsiyəm. Bəzi ingilis dili suallarının izahlarını verəcəm burda. Hansı şey qəbul tipdədir bu testlər? Yəni buraxılış imtahanına düşəcək tipdədir. Choose correct variant, düzgün variantı soruşur bizdən. Yaxşı, biz bunu bilirik. Sonra keçirik növbəti hissəyə. Nəyə baxaraq has been, indiki bitmiş zaman, hətta indiki davam edib bitmiş zaman verilib bizə. Indiki davam edib bitmiş zamanın işlənə biləcək, işlənməyəcək sözlə, sözlər var. Məsələn, when və what time ilə əsla indiki bitmiş ya da indiki davam edib bitmiş zamana sual verə bilmərik. Onda biz 1-dən 4-ü çıxırıq. Sonra baxırıq, indiki bitmiş zamana nə ilə sual verə bilərik ya da indiki davam edib bitmiş zamana? Sense ilə cavab vermək olur. Sense sense ilə yox, sense ilə sual vermək olur. Bir də how long ilə sual vermək olur. Amma how often da falan sual vermək olmur. Ona görə üçü də çıxırıq. Cavabımız nə oldu? 25. 25 olan variantı seçirik. Bitdi getdi. Cavabımız olur E variantı. Sonra keçirik növbəti sualə. 63-cü sualımızda which sentence can be changed into the passive voice? Mətn növə hansı cümlələr çevrilə bilər? Baxırıq indi. E, hansı cümlələr məçun növə çevrilənməz deyə bir sual olsa, belə bir cavab verərdim. Tamamlığı olmayan cümlələr məçun növə çevrilənməz, tamamlığı olan cümlələr məçun növə çevrilə bilər. İndi birinci cümləyə baxsaq, they are getting married next month. Onlar gələn ay evlənirlər. Burda e, Nə yoxdur, tamamlıq yoxdur. Sally and her husband Jack celebrated their 20 years of marriage. Their 20 years of marriage cümləminin tamamlığıdır, onu da məsduata çevirə bilər. Dərsəli və onun yoldaşıcək onların e, 20 e, evliliklərinin 20 ilini qeyd edəcək, etdilər. Spanish explorers arrived in the Gulf Coast of Mexico in the e, 16th century. In the 16th century zaman bildirir. E, Bura çatdıqlar Meksikanın hissəsincə sahilinə çatdılar, çatdılar. Onda nədir? Bu da yerdir. Tamamlıq yoxdur, götürmürəm. The severe uh, weather conditions have caused hundreds of accidents uh, since yesterday. Nədir bu? Hundreds of accidents cümlənin tamamlığıdır. Onda uh, cavabımız olur 2, 4. B variantı Sonra keçirik növbəti sualımıza. 64-də. Master verb chooseer definitions. Definition sualdır. Neyniyə bilərəm? Respond cav vermək, recommend tövsiyə etmək, renew təkrar etmək. Yenidən etmək və ya hətta fərq yoxdur. To advise somebody to do something. Kiməsə nə isə etməyi məsləhət görmək, yəni nə tövsiyə etmək recommend. Onda 2 yol olacaq. A. Sonra B variantında to give an answer to somebody or something. Kiməsə nəyəsə cavab vermək Reco ə, respond olacaq. Respond cavab vermək. Sonra to begin something again after a pause. Fasilədən sonra bir şeyə yenidən başlamaq. Bu nədir? Renew. Yenidən başlamaq mənasını ilə gəlir mənası. Nə oldu? 1B, 2A, 3C. 1B, 2A, 3C. Bu da olur B variantı. Sonra keçirik növbəti sualımıza. 3D correct variant, 3-ün variantı soruşur bizdən. Bunu heç variantlarla çıxa bilərik. Məsələn, A izə nordə bir şey yoxdur. Naiza ordə bir şey yoxdur. Boş ordayə bir şey yoxdur. Qaldım D ilə A-nın arasında. Cümləmin xəbərinə baxıram. Has tək xəbərdir, düzdür? Boss andin xəbəri həmişə cəm də olur. Yadda saxlayın. Onda D variantı səhvdir. Cavabımız olur A variantı. Not only but also ifadəsi var idisə, but also-dan sonraki ismə baxırıq. Population təkdir, has tək xəbər verilibdir. Sonra keçirik növbəti sualımıza. Choose correct tense form düzgün zaman forması soruşulur bizdən. Bu sualda biz nəniyə bilərik? Belə bir şey eləyə bilərik. Cümlədə nə var da? E, since. Since düsturu var da. Since olan tərəf keçmiş gəlməyən zaman olur. Digər tərəf ya indici bitmiş ya da indici davam edib bitmiş zamanda olur. Nəysə mən ikinci tərəfi keçmiş gəlməən zamanda saxlamalıyam. Buna 100% əminəm. Had been indici keçmiş bitmişdir. Has been indici bitmiş. Had been keçmiş bitmiş. E, qaldım demək B ilə Y-nin arasında. Birinci tərəfdə keçmiş bitmiş verib, B variantı olmaz, çünki ikinci bitmiş yoxsa da ikinci davam edib bitmiş olar. Cavabımız olar Y variantı. İkinci davam edib bitmiş zaman veribdi. Sonra keçirik növbəti sualımıza. Çözə correct variant, yəni düzgün variantı soruşur bizdən. Ya də saxlayın, nə deyir repetitive. Cümləm -ing-li fəil ilə başlayırsa, yəni gerund tərkibi ilə başlayırsa, gerundla başlayırsa, həmin cümlənin xəbəri mütləq tək təkcə olmalıdır. Is tək xəbər, has tək xəbərdir, amma are, have cəm xəbərdir, olmaz. 1, 2 cavabımız olacaq C variantı. Sonra çətiri növbəti sualımıza 68-ci sualda düzü korrekt verin, düzgün variantı seçin deyir. Playdən sonra Z hərfli veribsə ora musiqi aləti daxil olmalıdır. Violin, çaman, tram, tavol. Bunlar düzdür, amma golf, çes bunlar oyun adlarıdır, idman adlarıdır, Z ilə işlənməz. Golf, golf deməkdir elə. Chess də şahmat. Yəni 1, 2 cavabımız olur C variantı. Növbəti sualımıza baxaq. Kür Z korrekt verin, düzgün variantı soruşur bizdən. Burda baxacağımız sizə bax budur. Had. Had feili, have feili. Bunlar perfect formasında feil ilə işlənir. To decorate tolu məsdər, ingli feil. Daha sonra de variantında gəlib, e, decorate tosuz məsdər, decorates, s artıb də. Bir dənə perfect formasında olan a variantıdır, decorated. Nə deyir bizə? E, demə, have you had a new tree uh, decorated? Sən yeni ağacını bəzətdirmisənmi? No, not yet. Yox, hələ bəzətdirməyib. Sonra çətirik 70-ə, düzə korrekt verin, düzün variantı soruşur bizdən. Ə, qısa cavabların olduğu hissədəndir. Birinci baxıram ki, cümlə təsdiq cümləsidir. Təsdiq cümləsinə ayzə ilə cavab verən mənəm. Təsdiq cümləsində ayzə işlənməz. Sonra baxıram, təsdiq cümləsinə qısa cavabı naizə ilə verilməz. E də səhvdir. Onda qaldım A, C, D-nin arasında. Nəyə fikir veririk? Have-dən sonra P2 formasında fel gəlibsə, bu zaman sual və inkarı have-lə düzələr. Have köməkçi feldir orada. Have-dən sonra P2 formasında fel gəlməyibsə, Məsələn, burada olduğu kimi tu gəlir, düzdür? Peçi formasında fel deyil ki, tu. Demək ki, sual və inkar do/does ilə düzəlsə, artıq orada have köməkçi fel ola bilməz. Tu gəlib deyə, do/does olmalıdır. B-də have hə verib, D-də have hə verib, həm də biri olsa digər də olar deyib çıxa bilərsiz variantı. A variantı düz olar, do veribdi. Sonra keçirik 71-ci sualım modal fel məsələlərində don't have to su çatışmir a səfdir sonra baxırıq have to su çatışmir c səfdir won't able to yox won't be able to olmalıdı d səfdir qaldıq b və y-nin arasında artıq burada tərcüməyə baxmalıyıq Bir saniyə çitsildə daha yaxşı görək. Nə deyəcəm? B variantını desəm, you must wait for me, sən məni gözləmə. Sən you can go there you on your own. Sən ora özün gedə bilərsən. Düz olmur axı, özün gedəsənsə niyə deyim ki, məni gözləmə. Amma E variantı düzdür. Deyəcəm ki, sən məni gözləməyə ehtiyacın yoxdur, sən ora özünü təkbaşına gedə bilərsən. Sonra növbəti sualımıza baxırıq. 72-də Joshua is, nə deyə bilərəm? Personal adam sözü salən təsdimdir, qarşısında e n artiklı olmalıdır. Məsələn, matchdən sonra müqayisə gəlməldə, amma amazing adi dərəcəli olmaz. Sonra moredən sonra e more amazing müqayisədir, amma e n artiklı yoxdur, götürənmirəm. Sonra qaldım digər variantların arasında. Növbəti hissədə in veribdi. Belə bir qayda var ki, invard isə üstünlük dərəcəsi olmalıdır. Less müqayisədir, more müqayisədir, bc olmaz. D variantı düzdür. Most creative bu üstünlük dərəcəsidir. Söri çətiri 73-cü sualımıza the belief nə deyəcəm? Belief inanc sözü isimdir. Yer bildirmir deyə V deyənmərəm. Votdan əvvəl isim işlənmaz B-ni də deyənmərəm. C də deyənmirəm çünki zaman da bildirmir. Qaldım D ilə yerin arasında. Mənəyə baxmalıyam. The belief whose hard work ə, deməli nə çox ə, belə çox işi olan, çox çalışan daha doğrusu, mənasında işlənlər. Çox çalışan inanc olar? Xeyr. Belə bir inanc var ki, məsələn, çox çalışmaq ə, nədir? Yəni çox çalışmaq həmişə müvəffəqiyyət gətirir. Bu inanc doğru deyil, mənə deməkdir. Yəni mən bura huz yox, zətf verməliyəm. Yəni vicin əvəzinə nə işlənmiş zətdir bu? Nə deyir? Deyir ki, çox çalışmaq həmişə müvəffəqiyyət gətirər gətirər deyə inanc həmişə düz ola bilməyə bilər. Yəni düz olmaya da bilər. D variantı düzdür. Sonra çatırıq növbəti sualımıza 74-də. It's really interesting, çox maraqlıdır, nə deyəcəm. All cars. Oldan sonra o the cars da verərəm. Zers demirəm, çünki zers isim əvəzliyidir, isim əvəzliyindən sonra isim işlənməz. Also da eyni qayda ilə olmaz qaldım digər variantların arasında. Sonra baxıram, ikinci tərəfdə iz veribdi. Məsələn, her deyənmərəm, him deyənmərəm, çünki obyektaldan sonra fel yə da xəbər işlənə bilməz. Xüsusilə də xəbər əslən işlənə bilmir. Çünki obyektal cümlədə mübtəda vəsifsinə çıxış eləyə bilmir heç vaxt. Amma he is isim əvəzliyi kimi çıxış eləyə bilir və özündən sonra fel yə də xəbər gələ bilər. Cümlədə əvvəlcə cümlələrdəki ism əvəzliləri. Nə deyir? All other cars in the garage are red. Dərcə garajdakı bütün digər maşınların hamısı qırmızıdır, but only he is is white. Amma təkcə 10-cu, yəni onun maşını ağdır. Mənasını ifadə edir. Sonra keçirik 75-ci sualımıza. Television Australiadir. Nədir bu yer adıdır. Onla işlənməz təbii ki, to işlənməz, of işlənməz islanır in Australia began ə, nə deyəcəm indi September in Sydney 16 September in Sydney ə, bu nədir dəqiq tarixdir dəqiq tarixlə nə işlənirdi on işlənirdi cavabımız oldu A variantı sonra çəkək növbəti sualımıza 76-da make a sentence cümlə qururuq Nə deyə bilərəm? Fuzuli International Airport uh, the first test uh, flight falan carried out. Was carried out məsələn deyə bilərəm. Uh, onda olacaq deməkli uh, 2-dən sonra 5 gələcək. 2-dən sonra 5 gələcək. Bir də 2 ilə 5-in ayrı olduğu D variantı da bunu çıxacam. E variantı da ayrıdır, çıxacam. Sonra qaldım digərlərinin arasında. Ə, məsələn, nə, nə ilə başlayıb? 4. The first test flight. Ə, the first test flight. Sonra necəb? 3. To Fuzuli International Airport. Sonra 2. was carried out on ə, 16. Aha, tamam. 10 August falan gəldi. Tamam, C variantında bir problem yoxdur hələ ki. B-yə baxsaq deyir ki, to To-dan sonra Fizoli International Airport gəldi. 4. The first test olmadı. İki ismi necə mənasız bir şəkildə yanaşı işlənsin. B-ni verəmirəm. A da deyir ki, 10 August vaxtı gətirdi. To the first the test flight. Xeyr. Bir yer gətir. Mən to-dan sonra yer gətirməliyəm. Amma the first test flight bu sadəcə ilk test uturuşu mənasına gəlir və yer bildirmir. Düzgün variant həqiqətən də C variantı imiş sonra keçirib bu arada tərcüməsini demək bunu. Deyək ki, Füzuli Beynəlxalq aeroportuna ilk test uçuşu nə vaxtda olub da avqustun 22-ci 2021-ci ildə yer seçəşdirib, yəni edilibdir qısaca. Sonra keçirsə 77-ci sualımıza nə deyirik? Choose nouns isimləri seçin deyir. Applicant ərizəçi mənasında işlənir, namizəd mənasında da işlənə bilər. Yəni bir düzdür. İkincidə artificial, ə, deməli sui nisbət diyirəm mərəm. Despite kin nifrət deməkdir. Əslində bu da isimdir. Sonra dörddə confidence özgüvən, bu da isimdir. Allow icazə vermək feldir, olmaz. Mediator ara bulucu, ara məsələn ara yaptı mənasında işlənən bir isimdir. Yəni nə oldu onda 1 3 4. İndi baxırıq, 2 ilə 5 əsla olmaz demişik. 2 ilə 5-in olduğu bütün variantları çıxıram. Getdi, 2 də getdi də getdi. 1 4 6 veribdi. Yəni bir problem yoxdur. 3-ü verməsə də düz qalmış olur. Qrammatikadan suallarımız bu qədər. Ümidvaram ki, videonu bəyəndiniz. Bəyəndisə like etməyi, kanala abunə olmağı və şərhlər bölməsində öz fikirlərinizi bildirməyi unutmayın.